bəzi sahələr də var ki, orada qadınların işləməsi həqiqətən qadağan olunur. Niyə olunur, niyə bununla bağlı da bir sujet hazırlamışıq? Onu izləyək, daha sonra yenə müzakirə edəcəyik bu gender bərabərliyi məsələsini. Qadın əməyinin tətbiqi qadağan olunan peşələrin siyahısı Azərbaycan Respublikası Nazirlər Kabinetinin 1999-cu il 20 oktyabr tarixli 170 nömrəli qərarı ilə təsdiq olunub. Həmin siyahıda təxminən 600-ə yaxın peşə qeyd edilib. Məsəl üçün, yeraltı işlərdə, şaxtalarda, tunellərdə qadın əməyinin tətbiqi qadağandır. İşləyə bilər qadınlar, yalnız rəhbər vəzifədə işləyə bilər həmin sahələrdə. Tibbi sanitar xidmət göstərə bilər həmin sahədə. Əslində isə o iş yerlərinin sayının çox olmasına baxmayaraq bir neçə sahəni əhatə eləyir. Bunları da iki qrupa bölmək olar. Birincisi o ağır fiziki əmək tətbiq olunan yerlər, ikincisi zərərli digər qazların olduğu yerlərdir. Həmçinin qadınların digər işləri görməklə yanaşı, ümumi çəkisi 10 kilogramdan artıq yüklərin bir yerdən başqa yerə daşınması, ümumi çəkisi 5 kilogramdan artıq olan yüklərin 1 metr yarım hündürlüyə qaldırılması qadağandır. Sosioloq Üzeyir Şəfiyev bildirir ki, hər bir cəmiyyətin öz qanunları var. Bu səbəbdən bu qadağalar başa düşüləndi. Onların təhlükəsizliyi cəmiyyət tərəfindən prioritet olduğuna görə, dövlətimiz üçün prioritet olduğuna görə güman edirəm ki, qadınların bəzi iş sahələri, məşğulluq sahələrində çalışması caiz deyil, yəni həm də etik deyil. Çünki elə sahələr var ki, bəli, məsələn orada qadınların çalışması həm də humanist baxımdan, əxlaqi baxımdan caiz deyil. Qanunvericilər o nöqtəyə nəzərdən çıxış edib ki, biz Beynəlxalq Əmək Təşkilatının müvafiq konvensiyaları var, produktiv sağlamlığın mühafizəsi ilə bağlı konvensiyalar var. Biz onlara qoşulmuşuq və orada belə bir tələblər var ki, qadınların əməyi yəni mühafizəsi məqsədi ilə onların sağlamlığı üçün, xüsusən də reproduktiv sağlamlığı üçün zərərli olan yerlərdə işlərə cəlb edilməz. Sosioloq həmçinin onu da qeyd edir ki, hazırda texnologiyanın inkişafı ilə əlaqədar olaraq bu siyahıya yenidən baxıla bilər. Biliriz ki, cəmiyyət bir yerdə durmur, texnologiya inkişaf edir. Zaman var idi ki, elə iş sahələri vardı ki, qadınlar üçün əl çatmaz idi, yəni ki, fiziki baxımdan çətin idi. Ancaq texnoloji tətbiq sahəsində indi həmin yerlərdə qadınlar üçün iş mühiti yaratmaq mümkündür. Yəni texnologiya buna imkan verir. Əmək məcəlləsinin 16-cı maddəsində ayrı seçkiliyə yol verilməməsi bölməsində qadınlara olunan güzəştlər, yəni ayrı seçkilik hesab edilmir. Yəni bununla bağlı bir müddəa qeyd olunub. BMT-də bilirsiniz ki, qadınlara qarşı ayrı seçkiliyin hər cür formasının ləğv edilməsi ilə bağlı yanaşma var. Bu, əslində, hüquq kontekstdə düzgün yanaşmadır. Ancaq biz nəzərə almalıyıq ki, qadınlar və kişilərin fiziki imkanları, psixoloji imkanları, somatik imkanları fərqlidir. Biz nə qədər onlar hamısı vahid insan kateqoriyasında birləşsələr də, güman edirəm ki, qadın və kişilərin imkanları fərqlidir. Qeyd edək ki, qadın əməyinin tətbiqinin qadağan olunduğu sahələrdə məhdudiyyətlərin bir qisminin ləğv olunması ilə bağlı, qanunvericiliyə dəyişikliklə bağlı müzakirələr gedir. Bunu Əmək Müfəttişliyinin baş məsləhətçisi Mehman Abdullayev bildirib.